Azərbaycan iqtisadiyyatının bu ilki artım proqnozlarının yaxşılaşdırılmasında pandemiyaya qarşı görülən mübarizə tədbirlərinin uğuru da ciddi rol oynayıb. Ötən il Azərbaycanın ümumi daxili məhsulu 4,3% azalmışdısa, ölkə iqtisadiyyatı bu ili, məsələn, Beynəlxalq Valyuta Fondunun fikrincə 2,3% artımla başa çatdıracaq. Bu, fondun dünya iqtisadiyyatı barədə proqnozlarına da uyğundur və Beynəlxalq Valyuta Fondu düşünür ki, dünya iqtisadiyyatı 2021-ci ili 6% artımla başa çatdıracaq. 2020-ci ildə dünya iqtisadiyyatında 3,3% azalma olmuşdu. Azərbaycan iqtisadiyyatında pandemiya təsirlərinə qarşı mübarizə tədbirləri sahibkarlığın inkişafı fondunun xətti ilə aparılır. İqtisadiyyat Nazirliyinin nəzdində fəaliyyət göstərən fondun fəaliyyətində hazırda aparıcı yerdə pandemiya təsirləri ilə mübarizə tədbirləridir. Əslində fondun fəaliyyəti 4 istiqamətdə fokuslanıb. Bunların birincisi ənənəvi güzəştli kreditləri və ikincisi avadanlıq kreditlərini əhatə edir. Qalan iki mexanizm isə pandemiya ilə mübarizəyə istiqamət Yəni, fond pandemiyadan zərər görmüş sahələrə iki mexanizmlə dəstək verir. Bunlardan biri kreditlərə dövlət zəmanəti verilməsi, digər isə subsidiya mexanizmidir. Sahibkarlığın İnkişafı Fondunun İdarə Heyətinin sədri Kənan Nəcəfovun Real TV-yə verdiyi məlumata görə 2021-ci ilin 1 iyul tarixinə kimi kredit tələbatı 296,4 milyon manat olan 1240 müraciət üzrə biznes kreditlərinə 172,1 milyon manatlıq dövlət zəmanəti verilib və kredit faizləri üzrə 5,2 milyon manat ödənilib. Burada iki çox vacib və çox populyar mexanizmimiz var. Mexanizmin biri odur ki, zəmanət və subsidiya. Necə işləyir? Banklar kredit verir pandemiyadan zərər çəkmiş sahələrə, hansı ki müəyyən olunubdur, misal üçün, ticarət və s. Onlara kredit verir bank, yəni öz vəsaitindən, bizim vəsaitimiz deyil. Biz fond olaraq həmən kreditlərə 60% kimi girov əvəzi təminat veririk, plus faiz dərəcəsi 15%-dən yuxarı olmamaq şərti ilə həmin o faizin yarısını biz ödəyirik subsidiya şəklində. Bu kreditlər 3 milyon manata kimi ola bilər. Bunlar prioritet sahələrdə olmalıdır. Mövcud kredit portfeli üzrə subsidiya mexanizmi çərçivəsində 4612 sahibkara subsidiyanın verilməsi üzrə müsbət qərar verilib. Bu, təsdiqlənmiş subsidiyanın məbləği 58 milyon manatdır. İkinci mexanizmi icazənizlə deyim, o da subsidiyadır. Mövcud kreditlərə 2020-ci ilin mart ayının əvvəlində olan mövcud biznes kreditlərə biz 12 aylıq subsidiya veririk. Yəni ki, həmin o kreditlərin, bank kreditlərin 10% bəndinə kimi biz subsidiya veririk. Misal üçün, həmin o kreditin faiz dərəcəsi 15% idisə, 10% biz ödəyirik. 12 aylıq qismində sahibkarın özünə. Kənan Nəcəfov bildirir ki, sahibkarlar kreditləri dövlət zəmanəti və subsidiya mexanizmindən yararlanmaq üçün elektron kredit platformasından istifadə etməklə e-edf.gov.az keçidinə daxil olmalıdırlar. Sahibkarlar həmin ünvana daxil olduqdan sonra sahibkarlığın inkişafı fondunun işlədiyi 20-yə yaxın müvəkkil bankın içindən seçdiyi bir bank vasitəsilə dövlət zəmanəti və subsidiya mexanizmindən yararlana bilərlər. Seçim zamanı ən azı 3 bankı seçməlidirlər ki, rəqabət mühiti təmin edilsin. Yəni, dövlət zəmanəti və subsidiya mexanizmi bu 3 bankdan birinin vasitəsilə gerçəkləşdirilir. Bunun üçün sorğu 2 variantda. Ənənəvi və sürətli variantlarda tərtib edilir və uyğun olaraq cavablar 10 günə və 7 günə əldə edilir. Bu proses zamanı fond daima sahibkarın yanında olur. Onlara məlumatların düzgün tərtibatı üçün yardım edilir ki, pandemiya ilə mübarizə mexanizmlərindən maksimum yararlana bilsinlər. Kənan Nəcəfovun sözlərinə görə, ümumiyyətlə fond təkcə pandemiya ilə mübarizə tədbirləri çərçivəsində deyil, həm də digər fəaliyyət istiqamətləri çərçivəsində sahibkarların yanındadır. Onun fikrincə, sahibkarlara maliyyə dəstəyi verməklə yanaşı, onların maarifləndirilməsinə də ehtiyac var ki, prioritet istiqamətləri seçə bilsinlər, işlərini rahat idarə edə bilsinlər. Mən üzümü tutub sahibkarlara müraciət etmək istəyirəm ki, bizə müraciət edin. Bizdən əməkdaşlığa, bizə zəng edin ki, bizə əlaqələndirək, yol göstərək, biznes planınız üzərinizdə işləyək, sizin maliyyə ehtiyaclarınızı müzakirə edək. Biz çoxlu bizneslər görmüşük burada. Və bəzi sahələrdə sizə yol da göstərə bilərik ki, harada boşluq var və maliyyə nöqtəyi nəzərdən bankınız varsa onlardan danışarıq, bankınız yoxdursa bankla əlaqələndirərik və bizimlə yanaşı digər
təşkilatlar var ki, biz onlara da yönləndirə bilərik sizi. Sənaye parklara, KOBİ-yə və Aspromo-ya və digərlərinə ki, sizə kömək olaq. Kreditlərin sayı üzrə baxılsa, sahibkarlığın inkişafı fondunun əsas müştəri arealı mikro, kiçik və orta sahibkarlıq subyektləridir. Bu sektorun inkişafı ölkədə məşğulluğun təminatında böyük rol oynaya bilər. Bu, həm də Azərbaycanda özünə güvənən yeni nəsil rəqabət qabiliyyətli dayanıqlı iş qüvvəsinin formalaşmasına imkan yaradar.